Akşam saatlerinde kalp yaralanması ile çoxlu sayda hastalar daxil oldular. 12 nöfer yaralıydı. 4 nöfer de hadisə yerinde rahmete gitmişler. Gelen yaralılardan birinin demek açıq kəllə beyin travması, kəllə sümüklərinin sınığı, komatoz vəziyyətdə o xəstəni biz neurocərrahiyyə göndərmişik. Qalan xəstələr burada əməliyyat olunanlar əməliyyat olunub, müalicə alınanlar da hal-hazırda müalicələri davam edir. Demək uşağın sağ baldır nahiyyəsində qəlpə yarası ilə hal-hazırda əməliyyat olunub, qəlpə çıxarılıb. İndi əməliyyatdan sonraki dövrdə nəzarət altında reanimasiya şöbəsində müalicəsi davam edir. Qonaq var idi, bizdə də gəlmişdi, o da bizdə idi. Anam gül evdə idi. Qəfildən elə oturduğumuz yerdə qonşunun həyətinə düşdü. Qonşu kimdir? Qonşu, ehtiram əmigilə. Onların evlərinin arxasına düşdü. Evdəkilərə heç nə olmadı, qəlpə başımıza yağdı. Yanımdakı qıza da dəydi, qardaşıma, anama yox. Atama da heç nə olmadı, evdə idilər onlar. Mənim də o dizimə dəydi, çöldə idi. Elə həyətdə idim, nəvəm də yanımda. Elə onu da gördük. O qoltuğu ilə gəldi. Elə. Qonşuma düşdü. Oğlan öldü. Evlərdən oldu. Nə ehtiram. Ehtiram, hə. Nə bilir, yoldaşı da ağırdı. Nəvəmi bastım altıma. İnan, ayaq üstə dursam, bəlkə də məni çoxdan öldürmüşdü. Baş, qollarımla başımı oturtdum. Nə bilmiyorum. Qılçama deyib, sol qılçama. Əlimlə çıxartdım qəlpəni, şalvar üstü. Nəvəniz necədir? Nəvəm şükür, babada altımdaydı. Balacaydı, nə altıma bastı. Yanındakı qızla bir yerdə çəpər arxasında söhbət edirdik. Qəfildən partlayış səsi eşitdi, çox qorxduq. Sonradan gördük ki, elə bir üstümüzə yağış yağır. Bax, bombalar elə yağırdı. Mən qaçdım, gizləndim. Sol budumdan qəlpə yarası aldım. Allahdan ailəm evdə idi. Təkcə mən idim çöldə.